Ay gözə salamlar. Salam, xalqım. Bu günlər də bir maraqlı bir video ilə sizin qarşınızdayam. Amma video çəkməmişdən qabaq sizdən xahiş edirəm, kanalıma abunə ol, abunə ol, like atın və bəyənin. Mən deyirəm, siz yetmisiniz. Mən deyirəm, siz yetmisiniz. Bunla hara gedirik, onu bilmirəm. sənə Ay ha re sənə Söz verdiyim kimi sizin qarşınıza maraqlı bir video ilə çıxmışam. Hazırsınız Elbox-un internet paketlərini necə deaktiv, dayandırmaq olar? Əvvəlki videolarda videoların sonunda sizə burada məlumat vermişdim necə internet paketini dayandırmaq olar haqqında. Ancaq yenə də qərarə gəldim ki, sizlər üçün əlavə bir video çəkməli. İndi isə keçirəm videoya. Üç video ana nav bar olaraq balansınızı yenə Azərseldən gəlir. Azərsel internet paketini dayandırmaq üçün stop ay sözünü 2525-ə yazıb göndərməlisiz. Və ya da 0 yazıb 2525-ə göndərirsiniz. O da alınmadı deyək, o zaman telefonunuzun nömrə yerinə Ulduz 100 Ulduz 0 GSYS. Dərhal balansımızı gömürən acazlıq internet paketi avtomatik olaraq dayanır. İngilisə keçirəm. Pakser. İndi isə özünü mələk göstədib. Amma şeytanla gələn pakserin internet paketini dayandırmaq üçün telefonunuzun nömrə yerinə Ulduz 444 Ulduz 0 GSYS əlavə edərək internet paketini dərhal dayandırasınız. Yenidirəm. Ulduz 444, Ulduz 0 CS CS yırsasız, onunla da bu şeytanın dalından dəyişsiniz. İndi isə onların internet paketinə keçəcəyəm. Bu gülüşün arnında internet paketimi dayandırmaq üçün telefonumuzun nömrə yerindən Ulduz 777 CS 0 CS, CS yırsasız və ya həm də telefonunuzdan isminiz yerinə böyük hərflə stop yazıb 777-yə göndərirsiniz. Təşəkkür eləyirəm. Bu tuş narını dayandırmaq üçün, internet paketini dayandırmaq üçün telefonunuzun nömrə yerinə ulduz 777C-yə 0C-yə yazırsınız. Və ya da SMS-lə stop yazıb 770-ə 77-yə göndərərək internet paketini dərhal dayandırırsınız. Dostlar, bununla da çəkdim video sənə çatdı. Xahiş edirəm yenə deyirəm, xahiş edirəm like atın, bəyənin və abunə də hissə abunə olun ki, mənə dəstək olasınız. Olmasanız da sağ olun. Sağ olun, sağlamlıqla qalın və yenə yeni videolarla sizin qarşınıza çıxmaq ümidi ilə sizdən ayrılıram.